Cəbrayıl rayonunun Horovlu kəndinin bərpa və yenidən qurulması zamanı yaranan tikinti-söküntü tullantılarının təkrar emalına başlanılıb. Bu məqsədlə rayon ərazisində tikinti-söküntü tullantılarını təkrar emal edən avadanlıqlar quraşdırılıb. Təkrar emal nəticəsində tikintidə istifadə edilə bilən materiallar əldə olunur. Bu materiallardan inşaat zamanı yol yataqlarında, beton və alt doğulu işlərində səmərəli istifadə ediləcək. Bu yanaşma tullantıların poligona aparılmadan emalı üçün imkan yaradır. Həmçinin təbii ehtiyatların səmərəli istifadəsinə və ətraf mühitə mənfi təsirinin azaldılmasına töhfə verir. Bundan başqa təkrar emal vasitəsilə maliyyə vəsaitlərinə də qənaət ediləcək.